Gözünüz, diqqətiniz mütləq bizdə olsun. Bu dəfə analar məktəbi qurd xəstəliklərindən danışacaq. Parazitlə, mikrobla rastlaşmadıq düzə, ancaq qanda çıxdı liamblia və askaridat. Biz ondan bir dəfə əmlik olaraq yəni canımızı qutara bilmirik. Bağırsaq qurdlarının əlamətləri hansılardır? Ürək bulanma, hərdən qusma, qarında ağrılar, yuxusuzluq, əsəblik, baş ağrıları. Bağırsaq qurdları nə dərəcədə təhlükəlidir? Bu qədər danışıqdan sonra artıq məndə həyəcan siqnalı var, mən gedib təzədən yoxladacaq. Parazitləri və qurdları özümüz evdə müalicə edə bilərikmi? Qəti surətdə öz başından hər hansı bir qurd xəstəni müalicə etməyə qalxmayın. Bilmədiklərinizi Analar Məktəbində bizimlə öyrənin. Baş sponsor Bilfa Boyaları və Nesquik Kakao. Sponsor Siraton Keçi Buynuzu Bəhməzi.